Gördüyünüz bu bulaq Xəzər rayonu Albalı qəsəbəsində Talışlar məhəlləsində Talışlar tərəfindən tikilən 6 bulaqdan biridir. Elə bu bulağın yaxınlığında adına bulaq tikilmiş Şəhid Babayev ilkin Oktay oğlu yaşayırdı. Bulaq isə hələ təmirdədir, təmiri başa çatmayıb, istifadəyə verilməyib. Azərbaycanın qeyrətli xanımlarından olan şəhid Arəstə Kərim qızı Baxışova adına tikilən bulaq. Bulaq Talışlar məhəlləsinin mərkəzində yerləşir. Şəhid Seyid Mübariz İbrahimov adına tikilib. Talışlar məhəlləsi bəzəyən bulaqlardan biri də Şəhid Xudayar Yusifzadə Müslümoğlu adına tikilib. Əmrah Əkbərov Şahidoğlu adına elə şəhidin evinin yaxınlığında şəhidin adına tikilən bulaq.